Deməli bu neçə gündür susuram. Bir-iki nəfər məndən xahiş elədi müğənnilərdən ki, bu narkoman tez-tezə müalicə alır, özünə gəlir. Ona görə bir ildə efirlərdən uzaqdır, dəymə buna. Erməni sənin nəslindür, ay qız. O yazıq nənön, bəlkə də bir 10 il yaşayacaqdı. Tüfürdün onun üstünə millət arasında, nənön də yazıq oldu. Ondan sonra sən çıxıb hansı namus qiliyyətdən danışdın, hansı ailə dəyərlərindən danışdın. Erməni sənin bəlkə də nə bilim qanunda var ki, heç bir Azərbaycanlı öz nənəsinin üzünə tüpürməyib. Ay narkoman. İndi müalicələrə başlamızdan təzə damarına da düşə bilmirlər. Biz neyniyək? Valla sən Azərbaycanda ən axırıncı qadınsan. Fahişəlikdə bəlkə də ən birinci qadınsan sən. Sən hansı belə təmiz həyatından danışırsan? Ərin varsa ərin gəlsin, varsa da o da yoxdur. Yalandan toy elədin ki, ərin var. Ona görə dediyin sözlərə görə hamısını sənə qaşıq-qaşıq yedizdirəcəyəm. Bədbəxt. Yenə də deyirəm. Bəlkə də bacıva görə keçərdim sənə. Amma sənin kimi narkomanı ilə mən yerində oturacağım. Sabahları da baxarsan Santa Barbara serialı davam edir. Gələr sənin o svitoy dostların. Hünərləri varsa gələrlər. Bayaq videoda deyirsən ki, başımı kəsərsən. Kəsərsən başını. Sonra da pişirib yiyərsin. Yaxşı. Tava yaz buradan. Narkoman. Yat ki, səhər yaxşı ayılasan. Mən 7-də oyanacağım.